Uzakta bir küley var, küleğin üstünde bayrak. Bakı. Bakı, fərqli və bənzərsiz küləklər şəhəri. Doğma paytaxtımızın Xəzri və Giləvarından, Ağyel və Qarayelindən savayı, hələ o qədər adlarını bilmədiyimiz ya da unutduğumuz küləkləri var ki, bu küləklər harda nəsib? Onların adları necə yaranıb? Kim bilir? Dan yeri sökülür. Bakımızda yeni bir səhər açılır. Gün başlayır. Yavaş-yavaş külək qalxır. Ancaq bu, hər şeyi sovurub aparan dəyişikliklər küləyi deyil. Bu külək həyatımıza yeniliklər gətirən rüzgardır. Çox güman ki, biz bu yenilikləri hələ tam gücü ilə qavramırıq. Bunu ancaq sövq təbii hiss edə bilirik. Bu külək bizi hər an, hər dəqiqə, hər saat dəyişdirən, öyrəşdiyimiz dünyaya başqa cür baxmağa, dünən, bugün, hətta bəyax görmədiklərimizi bizə əyan edən möcüzədir. O bizi yeniləyir, tozumuzu, pasımızı təmizləyir, bizə güc verərək birləşdirir. O əsdikcə biz sanki oyanıb özümüzə gəlirik. Bükülmüş qədqamətimiz düzəlir. Bu küləyi doyunca sinəmizə çəkirik. Həsrətlə ciyərlərimizə doldururuq. O əsir biz bərkiyirik. O əsir biz bərkiyirik. O əsir biz bərkiyirik. 30 ildir qanayan yaralarımız qaysaq bağlayır. Milli ləyaqət. Şərəf hisslərimiz yenidən dirçəlir. Və biz uzun illər ərzində qəddimizi əyən, bizi incidən, kora qapıq edən, bizə heç yaraşmayan halımızdan qurtuluruq. Azərbaycanın bir çox rəmzləri var. Üç Mənşəl, Ulu Xəzər, Qız Qalası, Müdrik Muğam, Sehir dolu xalça, amma son vaxtlar üç rəngli bayrağımız millətimizin əsas birlik rəmzinə çevrilib. Əvvəllər dövlət binaları üzərində, mərkəzi meydanlarda dalğalanan bayrağımız indi şəhərimizin eyvanlarını, məktəb və uşaq bağçalarının pəncərələrini bəzəyir. Ən vacibi isə odur ki, bu üç rəngli qürur mənbəyimiz bizim qəlbimizdə, ruhumuzda, intizarlı baxışlarımızdadır. Və bir də məşhur şeirdə məsum qızın dilindən səslənən uzaqda bir külək var, küləyin üstündə bayraq kəlmələrindədir. Uca, şanlı bayrağımız! Türkülük, çağdaşlıq, İslam fəlsəfəsini özündə birləşdirən şərəf nişanəmiz. Birliyimizə, gücümüzə, zəfərimizə inan verən varlığımız. Haqsızlığa, zülmə, yalana, zəfərimizi müjdələyən müqəddəs rəmzimiz. Qoy bu haqq küləyi daim əssin, əssin və çoxdan gözlədiyimiz, qanımız, canımız bahasına qazanacağımız qələbəmizin üç rəngli bayrağını əbədi dalğalandırsın. Biz isə bu küləyə mütləq bir ad verəcəyik.